bəşəriyyətə qorxunç təhlükə gözləyir. Stephen Hawking ölümündən əvvəl bəşəriyyətə qorxunç təhlükədən yazdı. Məşhur fizik Stephen Hawking ölümündən əvvəl DNA-sı dəyişdirilmiş super insanların planeti zəbt edəcəyi qorxusunu ifadə edib. Qeyd edək ki, alim bu barədə sonuncu kitabında yazıb. Ciddi suallara qarşı cavab adlı kitab oktyabrın 16-sında dərc ediləcək. Kitabda fizik, gələcəkdə insanların DNA-larını dəyişdirəcəklərindən və orqanizmlərinin müxtəlif xüsusiyyətlərini gücləndirəcəklərindən yazıb. Ehtimal ki, gələcəkdə genetik mühəndisliyə qarşı qanunlar tətbiq ediləcək. Lakin bəziləri insani keyfiyyətlərini yaşlaşdırmaq, xəstəliklərə qarşı mübarizə və ömrün uzadılması kimi faktorlara görə bu qanundan kənara çıxacaqlar. Hawkingin fikrincə, super insanların yaradılması adi insanların aşağı kastada formalaşmasına, daha sonra isə onların məhv olmasına səbəb olacaq.